44 günlük o Vətən müharibəsində döyüşən, canını, qanını o yolda qoyan insanların vəziyyəti, heç də Azərbaycan əhalisinin digər o imtiyazı, daha üstün imtiyazı olmayan əhalidən fərqlənmir. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratiya və Rifah Hərəkatının qurucularından olan Əlövsət Sadıqlı deyib. Hazırda Azərbaycan hakimiyyətinin qazilərin durumu haqqında fikirləşmədiyini deyən Əlövsət Sadıqlı onu da əlavə edib ki, canının bir hissəsini qurban vermiş insanlar indi pis vəziyyətdədirlər. Və onların haqları da özünə verir. Təsəvvür edin ki, adamın rəyi ağrıyır. Görəndə ki, Vətən müharibəsi qazisi ayağını itirmiş, bədəninin bir hissəsini itirmiş, gözünü itirmiş və digər məhrumiyyətlərə düçar olmuş şəxs artıq o verilən medaldan da imtina eləyir, o haradasa statusdan da imtina eləyir, amma deyir ki, mənim canımı qaytarın geri, məni sağaldın. Çünki o Azərbaycan hökuməti hazırda onların durumunu barədə belə deyək ki, ümumiyyətlə fikirləşmir deyəsən. Bu insanlar indi tamamilə sahib çıxan yoxdur. Bədəninin, canının bir hissəsini qoyub gəlmiş adamlar, qanını o torpağa tökmüş adamlar indi zarıncı vəziyyətdədir, pis vəziyyətdədirlər və Azərbaycan hökuməti onların o çağırışlarını, onların o çıxışlarını, onların o yalvarışlarını, onların o tələblərini eşitmək istəmir deyəsən. Başda Azərbaycan hakimiyyətinin başında duran, Azərbaycan dövlətinə rəhbərlik eləyən Prezident İlham Əliyev olmaqla. Necə ki, ümumiyyətlə Azərbaycan əhalisinin səsini eşitmək istəmir. Eləcə də bu qazilərin səsini eşitmək istəmir. Şəhid ailələrinin səsini eşitmək istəmir. Bu barədə çox acınacaqlı bir vəziyyətdir və hesab edirəm ki, bu məsələlər gündəmi zəbt eləməlidir. Baxmayaraq ki, amma məsələ buradadır ki, bu Pandora məsələsini, Çingiz Abdullayev məsələsini, Cavanşir Feyziyev məsələsini və s. bu kimi məsələlərin də birbaşa bununla əlaqəsi var. Azərbaycanı çalan, Azərbaycanın varını, yoxunu çalıb talayan, başda birinci şəxs olmaqla bu Azərbaycan məmuriyyəti ki, bu korrupsiya əməllərinə yol verirlər, Azərbaycanın var dövlətini talayırlar və artıq nə Azərbaycan əhalisi, nə də ki, qazilərə, nə də şəhid ailələrinə görünür ki, bir şey qalmır və onların səsi ona görə də eşidilmir. Bu istəmirlər ki, bu korrupsiya əməlləri nəticəsində uğurladıqları varidatdan bu deməli vəsaitdən bu insanlara xəstəsinlər.